Ayda, bu nə filmdir ala? Çəkə bilmirsiniz, çəkməyin də bunu da. Mən burdan da, gəlin mənim qapımı döyün, deyin Rəfin, gəl bizə kino çəkməyə kömək elə. Rəfin bəy? Bəli. Qaqış, aktorlar anı, avadanlıqlar anı? Nə avadanlıq, qardaş? Sizə məktub var ya. Məktub var? Bəli. Bəli dostlar, bu gün o gündür. Çox saylı xahişləri nəzərə alaraq mən bu filmə baxdım. Söhbət Emil Quliyevin ekranlaşdırdığı ikinci pərdə filmindən gedir. Azərbaycan kino industriyasında bir çoxu qaqa komediyada yaxşı pullar var fikri ilə yumoristik filmlərə üstünlük verərkən, çəkdiklər deyəsə olmasa gülməli olsaydı, nəysə, birdən o gəldi. Emil Quliyev Azərbaycan mentalitetinin mənfi tərəflərini, sırf bizim adət-ənələrinin negativ tərəflərini nəzərə alaraq, real hadisələr əsasında pərdə filmini çəkdi. Başqaları nə fikirləşər deyiminə görə ortada insanlar necə qurban gedə bilər? Bunları göstərmək niyyəti ilə ssenarist birinci və ikinci pərdə filminin sonunu çox ağır bitirir. Pərdə filmin birinci hissəsi çox aşağı keyfiyyətdə çəkilməsinə baxmayaraq, bu filmi bəyənməmək olmazdı. Çünki bu, Azərbaycan kino industriyasında bir yenilik idi. Bu qədər realistik səhnələri canlandırmaq çox adam risk eləməzdi. Çox söhüş var, bəli razıyam, amma məhz buna görə aktorların oyunu təbii alınıb və məhz aktorların oyunu təbii alındığına görə bu filmlər bəyənilib. Yaxşı, gəlin indi film haqqında danışaq. Bu film cəmi 8 günə çəkilib. Əslində bu filmdə baş verənləri cəmi bir cümlə ilə izah eləmək olar. Timan arvadı verir. Amma bu elə bir filmlərdəndir ki, burada detallara fikir vermək lazımdır. Ona görə bu video diqqətlə baxın. Tanış olun, bu baş qəhrəmanın ən yaxın dostu Arifdir. Arif öz bacısına əsəbləşir, çünki bacısı ərindən boşanmaq niyyətindədir. Buna əsəbləşən Arifin ağzından çörək qalıqları çıxır. Bu səhnə dəfələrlə təkrarlanır deyə mənə çox qızıqlandırırdı. Bu isə İbişdir. İbiş fağır, sakit, ürəyə açıq biridir. Arifin bacısı pulsuzluqdan əziyyət çəkən bu adamdan boşanmaq istəyir. Bu arada İbiş Arifin işçisidir və onlar bir yerdə obyekt işlədirlər. Məlum olur ki, Arifin artıq 3 aydır ki, bir avtoritet Axsaqqala 2-3 min qumar borcu var. Axsaqqalın adamları Arifin maşınını götürüb ona borcu qaytarmağa 1 saat vaxt verirlər. Tanış olun, bu isə bizim baş qəhrəman Timadır. O gecə gündüz işləyə pul yığırdı ki, həyat yollaşı ilə İrana getsinlər. Niyə məhz İran? Çox güman bizim bu cütlüyün uşaqları olmur və məhz bu səbəbdən onlar İrana müalicə üçün getməyi planlaşdırırdılar. Amma Tima qərar verir ki, o pulu ən yaxın uşaqlıq dostuna borca versin. Baxmayaraq ki, həyat yollaşı buna qarşı çıxır. Tima pulu Arifə verir. Sonra da məlum olur ki, İbişin ad günüdür. Bu səbəbdən axşam dostlar yeyib içmək üçün yığışırlar. Axşam obyektdə biz birinci pərdə filminin personajlarını bir arada görürük. Görünür ki, ssenarist bu səhnə ilə demək istəyib ki, ikinci pərdə filmində baş verən hadisələr birinci pərdə filmindən əvvəl olub. Bunu yalnız pərdə filminə baxanlar başa düşər. Tima artıq işə getməlidir. Çünki gecə Osmendədir. Getməmişdən qabaq isə İbişə tüfəng hədiyyə edir. İndi hansı gözümün atacaq? Hələ hansı ilə görsən oynan da, davay. İbiş süfrəyə qayıdanda isə gərgin anlar yaşanır. Həmin süfrədə biz artıq birinci xəyanətin şahidi oluruq. Dost xəyanəti. Bu gördüyünüz personaj özünü kişi hesab edir. Kişi olub mənim üçün. Amma kişi kimi Timanın qabağına çıxıb deyə bilmədiyini onun arxası izə deyir. O da olmayan yerdə tüstü çıxmaz, başa düşdü. Məlum olur ki, Timanın əsl dostları da bunu bilir. Amma bu xəbəri deməyə qorxurlar. Sabah da biləcək, gəl biləcək ki, siz mənim yaxın adamlar olsun. Niyə mənə demədirsən? Bu xəbəri öyrənən İbiş evə qayıdır. Onun həyat yollaşı ilə olan dialoguna diqqətlə qulaq alsın. Deyirəm, sənə uşağı qoyub niyə getmişdin? Belə də ki, əcəb eləmişdim. Səndən törənən kim olacaq? Gələ sənə oxşayacaqdı it nəsli küçüklər. Yəni, bir ana bu qədər mi nifrət edər öz həyat yoldaşına ki, öz uşağına qarşı belə diqqətsiz davransın. Elə ilk səhnədə yadınızdadırsa, bu ana öz uşağını evdə qoyub, mən boşanmaq istəyirəm xəbəri ilə qardaşı gilə gəlmişdi. Uşaqla sənə kimdə alan, ay qız? Yetimsən. Növbəti səhnəni yadda saxlayın, çünki biz bu səhnəyə qayıdacaq. Sənin kimlərdir də? Ərə gedir boşanır ki, sonra gedib rahat paylasın. Nə deysən, nə sən? Nə paylaxsınlar? Nə deysən sən mənə? Qardaşıma zəng eləyib, çıxsın sənin ağzımı. İbiş obyektə gedir və dözməyib Timaya zəng eləyib ona evə gəlməyini xahiş edir. Timo təbii ki, evə qayıdır və gizlincə pəncərədən baxaraq arvadının xəyanət elədiyini görür və onu soyuq tər basır.
Sonda özündə güc toplayaraq o evə gəlir. Filmin ən möhtəşəm səhnələrin canlanmağına az qalır. Çayı 3 stəkan elə. Qonağımız var axı. Rejissor sona qədər kadrlarla xəyanətkarı gizlədir və sonda məlum olur ki, Timanın həyat yoldaşı öz ərinə Ariflə xəyanət edir. Bu artıq double xəyanət deməkdir. Bir tərəfdən arvadın, o biri tərəfdən isə uşaqlıq dostun. Tima hər an bu adamları nəsə edə biləcəyini gözləyirsən ki, birdən belə bir şey baş verir. Bağışladım sən, dur get. Amma kimdir buna inanan? Lap uşaqlıq dostu olsa belə, heç kim belə şey bağışlamaz. Samirə ilə qışqırdı ki, mən fikirləşdim ki, Tima artıq dostunu bıçaqladı. Amma yox. Əslində isə Tima sadəcə Samirə ilə Arifin əllərini bağlayıb. Məlum olur ki, artıq Arif ilə Samirə düz 2 aydır Timaya xəyanət edirlər. 2 ay, Karl, 2 ay! Adam nə qədər şərəfsiz olmalıdır ki, sənin ən yaxın dostun səni qumar borcundan qurtarır və sən həmin gecə ona xəyanət eləməyə davam edirsən. Tima personajını canlandıran Hikmət Rəhimov alqışa layiqdir. Aktorluq oyunu çox super, çox realistik idi. Mən hətta deyərdim, həddindən artıq realistik idi. Are you serious? This is torture. Həqiqətən də incəsənət qurban tələb eləyir. Başa düşmədim bura. Çıxaq bayarı, mən onunla başqa söhbət edəcəm. Ona şilləydi, mənə vurur. Bir dəqiqə, saxla bir dəqiqə, gəlir. Bizim Timo Ebiş'in yanına gedir ki, hədiyə elədiyi tüfəngi geri götürsün. Get tüfəngi gedir. Nəsə olub bura? Nəsə olub, brat? Əslində, Ebiş bu şapalığı boş yerə yemir. Baxın, Ebiş ilə Arifin arası çox pis idi. Bacı, niyə abicət edirsən, la? Brat, sən öl... Sən öl vurmalı, mənə dağıdaram səni. Bildin? Həmin ev səhnəsinə qayıtsaq, qız qardaşıma deyəcəm deyərək Ebişə hədə qorxu gəlirdi. Mənə elə gəlir ki, Ebiş bir dəfəlik Arifdən canını qurtarmaq üçün Timaya xəyanət haqqında həmən gecə xəbər verir. Əsl dost xəyanət xəbərini belə qəfildən verməməlidir. Çünki bir çoxu başa düşür ki, bunun sonu ölümlə bitəcək. Ebiş də bunu çox gözəl başa düşürdü, amma yenə də bu addıma əl atır. Tüfənglə evə qayıdan Tima xəyanətkarları ələ salır və onlara o qədər psixoloji zərbə vurur ki, artıq Ariflə Samirə ölməyə də hazır edilir. Elə bilirsən, günah ilə aranızda olanları bilmirəm. Belə sevirdin, onu evlənərdin də onunla. Niyə evlənmədin? Stop. Elə çıxır ki, Timanın özü də öz arvadına xəyanət edib. Filmdə 3 evli ailə var. Timan ailəsi, Arifin ailəsi və Ebişin ailəsi. Və 3 ailədən 3-ü də xoşbəxt deyil. Bəs nə məcbur edir bu insanları bir yerdə olmağa? Film boyu boşanmış xanım ailə qura bilməz cəmi 2 dəfə təkrarlanır. Duxun çatmadı, atıvanıva yox deməyə, nədə boşanmışdı, yanı balalı idi. Bəlkə də sırf bu fikirlərə görə bir çox xoşbəxt olmayan xanım boşanmaq istəmir və bir çox da öz xanımı ilə xoşbəxt olmayan adam xəyanət edir. Bu sözlərdən sonra Tim artıq tüfəngə əl atır. Rejissor həmin səhnənin sonunu qaranlıq verərək bitirir. Bəlkə də rejissor bu səhnəni verməklə sən olsaydın nə edərdin izləyicilərə belə bir sual verir. Həqiqətən də, sən olsaydın nə edərdin? Filmin sonunda biz nəhayət Timanın əsl dostunu görürük. O Bişdən fərqli olaraq Timanı itirməyə qorxur və ona görə də bu xəbərə yumuşaq tərzdə deməyə çalışır. Amma çox təəssüf ki, artıq gec olur. İlk növbədə onu qeyd edeyim ki, ikinci pərdə filmi daha çox büdcə ilə çəkildi, filmin keyfiyyətindən hiss olunurdu. Filmin kesizləri, rənglər, işıq korreksiyası, səs effektləri, hər şey yüksək səviyyədə idi. Bunlara söz ola bilməz. Bircə bəyənmədiyim operator işi idi. Kadrlar davamlı şəkildə çox hərəkətli idi və bu məni çox yorurdu. Aktyorluq oyuna söz ola bilməz. Hər şey yüksək səviyyədə idi. Mən hətta deyərdim ki, birinci pərdə filminin aktyorluq oyunu heç məni bu qədər cəlb eləməmişdi. Amma nə yalan deyim, birinci pərdə filminin süjet xətti biraz daha maraqlı idi. Bir çoxu deyir ki, bu filmdə həddindən artıq çox söyüş var. Bu mövzuda filmlər necə çəkilməli idi? Belə çəkilməli idi? Lənətə gələs. Mən axı bunu necə elədiz? Sənin belə küçə qadının olduğunu bilmirdim. Özdə ən yaxın uşaqlıq dostumla, köpək balıqları. İkimiz də cəhənnəmdə yanacaqız. Mənimlə birlikdə. Əgər siz çox gözəl aktorluq oyununu görmək istəyirsinizsə, ikinci pərdə filminə baxmağa dəyər. Bu film haqqında deyəcəyim bu qədər dostlar. Növbəti görüşlərə dək. Sağ olun.